sentyabrın 27-sindən etibarən zərərsizləşdirilən minaların sayı açıqlanıb. Bu barədə Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinə məlumat verilib. Bildirilib ki, aparılmış mina təmizləmə əməliyyatları zamanı 1507 hektar ərazi yoxlanılıb. 8972 ədəd piyada və tank əleyhinə minalar, 6569 ədəd partlamamış hərbi sursatlar zərərsizləşdirilib. Bugün günorta saatlarında AV Park yaşayış kompleksindən şikayetçi olanlar baş prokurorluq önündə etiraz edib. Şikayetçilər bildirib ki, 7 ildən çoxdur evləri təhvil verilmir. Prokurorluğun nümayəndəsi İstintak Şöbəsinin rəisi Fazil Həsənəliyev etirazçıları qəbul edib və onlara bildirib ki, məsələ qısa zamanda araşdırılacaq. Azərbaycanın Müdafiə Naziri Zakir Həsənov Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar'ın dəvəti ilə fevralın 11-də bu ölkəyə səfər edib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda yazılıb ki, Zakir Həsənov Türkiyənin Qars şəhərində keçirilən qış təlimi 2021-in yekun mərhələsini izləyəcək. 2021-ci il fevralın 1-dən 12-sinədək Qars vilayətində Türkiyə və Azərbaycan Silahlı Qüvvələrinin qış təlimi 2021 birgə hərbi təlimi keçirilir. Son illər bu iki ölkənin hərbi bölmələri belə birgə təlimlər keçirirlər.